Bakı-Astara yolunun 118-ci kilometrliyində yük maşınının Opel markalı 50BT670 dövlət qeydiyyat nişanlı avtomobili arxa hissəsindən vurması nəticəsində ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə zamanı avtomobildə olan 5 nəfərdən ikisi ağır yaralanmışdır. Əraziyə təcili tibbi yardım və dövlət yol polisi əməkdaşları cəlb olunub. Yaralılar maşından çıxardılaraq təcili tibbi yardım maşını ilə Bakı şəhərində yerləşən bir saylı şəhər klinik xəstəxanasına yerləşdiriliblər. Favoratdan Neftçala yoluna girdim, maşın ölçü yanı sənədi, mən adım götürdüm. Maşında bir şey var. Gəlin. Mənə üstə olmuyor, sizə. Mənə üstə olmuyor.